Hər vaxtınız xeyir olsun, hörmətli Qoltubi izləyiciləri. Futbol həyəcanı qaldığı yerdən davam edir. U12 Liqası Sabah Neftçi turun mərkəzi qarşılaşmasını sizlərə təqdim edirik. Gəlin əvvəlcə komandaların start heyəti ilə tanış olaq. İlk öncə Flagman Neftçidən başlayaq. Qapıda 1 Əşrəf Nəcəfli, 5 Hüseyin Əliyev, 4 Ayxan Məhərrəmli, 13 Əkbər Nağıyev, 10 Məsud Poladov, 2 Əli Məmmədli, komandanın kapitanıdır. 7 Atilla Alisoy, 11 Ayxan Əkbərli, 18 Fərid Həsənli, baş məşqçi Elnur İmanquliyev. Sabahın heyəti belədir. 1 Cavid Salamlı, 4 Rəvan Rüssəmov, 3 Amal Şıxkərimzadə, 5 Elton Məmmədov, 10 Cəlal Məmmədli, 21 İhsan Mehrəliyev, 9 Hüseyin Musayev, 8 Yusif Fətullayev, 7 Yusif Ağayev. Komandanın kapitanı baş məşqçi Məhərrəm Müslümzadə. Atilla Əkbər istiqamətinə ötürmə edir. Gələn komandaların ehtiyat oyunçular skamyasına nəzər salaq. Birinci sabahdan başlayaq. 12 Tunar Baxşızadə, 2 Çingiz Müslümov, 6 Eldar Hüseynov, 11 Süleyman Qafarzadə, 14 Cəmal Məmmədli, 17 Hüseyin Abdullayev, 99 Ayxan Əliyev. Neftçidə belədir. 12 Bərəm Çuliyev, 8 Tunar İmanov, 14 Onur Əmirzadə, 15 Cəfər Məmmədov, 17 Adil Şabanov, 6 Yusif Zeynalzadə, 9 Şamil Allahverdiyev, 3 Abbas Şərbətov. Qeyd edim ki, qarşılaşmanı idarə edən hakim Samir Ələsovdur. Sabahın irəlidə presingi var idi. Ayxan sol cinaha ötürmə etməyə çalışırdı. Əkbər Elton ona qarşı mübarizə. İrəliyə ötürmə izləyirik. Səlif Ayxan istiqamətinə ötürmə edir. Qapçı Cavid Salamlı vaxtında ileri çıxaraq təhlükənin böyüməsinə imkan vermədi. Sabah Yusuf Ağayev İrəliyə uzun ötürmə izləyirik. Əkbər Avutdan Məsud topu oyuna daxil edəcək. Fərid yenidən Məsud ötən mövsümün Zəngəzurda keçirmişdir. Bu isə Neftçiyə transfer olundu. Daha bir out. Bu dəfə də Məsud Poladov topu oyuna daxil edəcək. Fərid içəriyə ötürmə izləyirik. Əkbər Atilla da burada da yenidən Əkbər topu ələ keçirdim. Əkbər və ona qarşı qayda pozulur. Elton Məmmədov indi futbolçular arasında xoşa gəlməz anlar yaşanır. Əkbər Nağıyev ona qarşı cərimə meydançasının içərisində qayda pozulmuş. İndi Samir Ələsov yəqin ki futbolçuları cəzalandıracaq. Və sarı bələqə, iki sarı bələqə Əkbər Nağıyev və Elton Məmmədov göstərilir. Penaltini isə Fərid Həsənli yerinə yetirəcək. Keçmiş komandasına qarşı mübarizə aparır. Səhv etməmsə ötən mövsümü sabahda keçirmişdi. Və Əmal Azal Keçlərin bir qədər fəal olmağa çalışır. Fərid Həsənli keçmiş komanda yollaşı Cavidin qapısına görək yol tapa biləcəkmi? Samir Ələsov işarəsini verdi. İndi qapıya zərbə indirdi. Top tünərək oyuna qaydı. Maraqlı anların şahidi oluruq. Penalti qolla nəticələnmədi. Fərid Həsənli təkrarı izləyirik. Top tünərək oyuna qaydır. Əkbər Nağıyev outdan topu oyuna daxil edəcək.
Fərid və oyundan kənar vəziyyət qeydə alınmır. Ayxan və Məhsul. Bəlkə də gözləmədi bu topu, ona görə də qüvvətli zərbə indirə bilmədi. Cavid salamla irəliyə doğru ötürmə. Hüseyin. Oyun davam edir. Sabah out atışını yerinə yetirir. İrəliyə ötürmə izləyirik. Fərid. Ayxan istiqamət ötürmə keçmir. Yusif Fətullayev. Məhsudu keçdi. Sol cünaha Amal Şuhkərimzadə istiqamətinə ötürməyiz. Amal sol cünahdan səviyyə ötürmə. Qapıya zərbə hesab açılır. Yusif Ağayev topu qapıdan keçirir. Az öncə Fərid Həsənli gol vura bilməsə də və futbolun yazılmamış qanunu işə düşür. Sabah topu qapıdan keçirir. Amalın ötürməsini qeyd eləmək lazım. Yusif bu episodda nəzərsiz qalmışdı. Ortada diqqətdə. Neftçi Məhzən top oyuna daxil edir. Bir bizdə, bir bizdə. Fərid. Bravo İhsan. Ondan top alırlar. Yusif Fətullayev. Hələ ki top. Onda da sol cünaha. Amal Şuhkər Müzadə istiqamətinə ötürmək istəyirik. Amal içəriyə doğru ötürməkdir top. Kimə deyərək oyuna qayıdır. Və daha doğrusu meydana tərk edir. Gözəl zərbə izləyirik. Amal geri ötürmə. Rəvan Rüstəmov indi qapçı irəli. Şimdi qapçı bu episodda anlaşılmazlıq baş verdi. Fərid Həsənli hesabı bərabərləşdirir. Az öncə penaltı yani gol vura bilməsə də və bu səhvini yuyur. 1-1. Azarkeşlər bugün öz sevimli komandalarını yalnız buraxmırlar. Əlbəttə uşaqların ən böyük dəstəkçiləri ilə valideynləridir. Məhsud. Yusif tabanı ilə adaşı istiqamət ötürmə. Məhsud Poladova deyən top meydanı tərk eləmədi. Və beləliklə, ilk hissə başa çatır, qısa fasilə ayrılır. Bir daha vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. 12 liqası sabah neftçi görüşünün ikinci hissəsini sizlərə təqdim edirik. İlk hissədən sonra tərəflər hərəyə bir qol vurdular. Əvvəlcə Yusif Ağayev hesabı açdı, amma Şuhkərimzadən ötürməsini dəqiq tamamlayıb. Daha sonra Fərid Əliyev müdafiə edilən səhvi bağışlamadı, hesabı bərabərləşdirdi. Qeyd edim ki, bugün U12 liqasının daha iki oyunu sizlərə təqdim olundu. Şirvansaray Zirə qarşılaşmasında 3 qol vuruldu və Neftçi yenə görüşündə qapılara 6 qol vuruldu. Bugün isə, daha doğrusu bu oyunda isə hələ ki hesab bərabər, turun mərkəzi görüşünü izləyirik. Ötən mövsüm bu komandalar arasında gözəl divar ötürməsini izləyirik. Fərid topa yetişə bilmir, Cavid irəli çıxır. Üçüncüdən zərbə. Atilla Lisoy topu oyuna daxil edəcək. İçəriyə ötürmə. Fərid istədi zərbəni indirə bilmədi. Daha bir üçüncü zərbəsi. Ayxan. İkinci istədə oyuna daxil oldu. İçəriyə doğru ötürmək. Yusif Ağayev, Yusif qapıya. Zərbə qapçı, Əşrəf. Əla qurtarış edir. Buna baxmayaraq sabahın hücumu davam edir. Hüseyin. Və indi qayda pozulur. Üçüncüdən zərbə ilə sabah topu oyuna daxil edir. Qabanı ilə zərbə indirdi. Geriyə Əşrəf Nəcəfi istiqamətinə ötürmə. Əşrəf çox soyuq qabul davranı bu episodda. İləliyə doğru ötürmə. Ayxan Əkbərli istiqamətinə. Ayxan hələ ki top Ayxan da mərkədə 8-indir. Qapıya zərbə. Cavid təkrar zərbə. Top
Bəli, oyundan kənar vəziyyət qeydə alındı. Samir Ələsov. Gol TV-nin ulduz futbolçularından biri Atilla Lisoy meydana tərk edir və komanda yoldaşlarından alqışını qazanır. Güclən zərbə. Fərid Həsənli topu oyuna daxil edəcək. Hakim şarasını verdi. Fərid içəriyə doğru ötürmək izləyirik. Nefti hücumu davam edəcək. Adil Şabanov. Adil hələ ki top onda da indi. Yox, qayda pozulmur. Qarşılaşma başa çatır. Tərəflər sülhlə ayrılırlar. Hörmətli futbol azarkeşləri, hər iki komandanın gözəl oyuna görə təbrik edirəm. Meydanın ən yaxşısı rubrikasına gəldikdə isə bu sabahın 3 nömrəli oyuncusu Amal Şıxkərimzadədir. Sağ olun, salamat qalın, gələn görüşlərə dək.